Ağzabadır Regional Mədəniyyət İdarəsi, Ağdam rayon Gülcə Kənd Uşaq Musiqi Məktəbinin ixtisas tar müəllimi Əliyev Bəxtiyar. Bugünkü növbəti onlayn dərsimiz 3-cü sinif şagirdi İbrahimli Elmin Soltanoğlu ilə davam edir. Salam Elmin, nə tərsən? Yaxşam, mələsində tərsiz. Sağ ol Elmin, keçən dərs nə keçmişdik? Ha, axıra qədər keçdik, qutardıq, elə mi? Bəlməli. Əzbərləmsən Elmin, əsər əzbərləmsən mi? Bəlməli. Ha, indi bugünlərim o əsəri çal baxaq, bugünkü dərsimizdə tar kitabından qammaları təkrarlayacaq, keçəcəyik. Ha, indi hazırsansa başda əsəri təkrar çal baxaq görək. Ha, sağ ol Elmin. İndi taşlarını aç, qammaları. Taşlarını aç, bugün də qammalardan təkrarlayaq, öyrənək.